Dünyada pul əvəzinə işlənəcək elementlərin içində niyə uranı yox, qızılı seçdik? Elementlərin dövrü cədvəlində dünyadakı bütün elementlərdən əvvələ gələn 100-dən çox element yerləşir. Bu, əlifbadakı 32 hərfin bütün sözləri əmələ gətirməsinə oxşayır. Cədvələ baxıb işimizə yaramayan bütün elementləri çıxaraq. Sağ tərəfə baxanda yaxşı namizədlərin olduğunu görürük, amma burada ən böyük əngəl hamısının qaz olmasıdır. Alt sırada radioaktiv bir çox element var, bunları da çıxarırıq. Sol tərəfə baxdıqda maqnezium, lityum kimi elementləri görürük. Bunların hamısı reaktiv elementlərdir, yəni loru dildə desək partlamaya meyillidirlər. Bir çox element partlamaya meyillidir, paslana bilir və ya pulunuzu istənməyən şeyə çevirə bilərlər. Buna görə də bir çox elementi də siyahıdan silirik. Geriyə bir neçə element qalır. Renium və iridium. O qədər nadir tapılır ki, pul əvəzinə işlədilə bilməzlər. Platin var. Platin ola bilər, amma keçmişdə bu elementin var olduğu bilinmirdi və ondan istifadə etmək üçün həddən artıq çox istilik lazımdır. Geriyə gümüş və qızıl qalır. Gümüş pul olaraq işlədilib, amma hər yerdən o qədər çox tapılır ki, onu bıçaq, qaşıq hazırlamaq üçün də işlədilir. Geriyə sadəcə bir tək element qalır, o da qızıl.